Türkiye Milli Müdafiye Naziri Hulusi Akar bugün həmkarı Zakir Həsənovla video formatda görüş keçirib. Axaraz xəbər verir ki, görüş zamanı Hulusi Akar Türkün yumruğu erməninin başına endirilib deyə bildirib. 30 ildən bəri davam edən haqsızlıq, oradakı qardaşlarımızın sıxıntıları çox şükür ki sona çatdı. Buradakı qalibiyyət tarixə qızıl hərflərlə yazılacaq deyə Türkəli nazir əlavə edib. O qazanılmış qələbə münasibəti ilə Azərbaycanı bir daha təbrik edərək deyib ki, Azərbaycan ordusunun dövrün tələblərinə uyğun yenidən qurulması, modernizasiya edilməsi və iki qardaş ölkənin silahlı qüvvələrinin gələcəkdə də birlikdə fəaliyyət göstərməsi üçün yol xəritəsi hazırlanıb və reallaşdırılmasına başlanılıb. Hulusi Akar əlavə edib ki, Azərbaycanın işğaldan azad edilmiş torpaqlarında həyat ən qısa zamanda normallaşmalıdır. Bunun üçün bölgənin təhlükəsizliyi vacibdir. Qarabağın minalardan təmizlənməsi üçün əməkdaşlarımızı ora göndərdik. Hazırda onlar işləyirlər. Azərbaycanlı qardaşlarımız da bu işi öyrəniblər və bizə dəstək verirlər. İnşallah ən qısa zamanda oralarda təmizlənmə işlərini başa çatdırıb həyatın normallaşmasına töhfə verəcəyik. Ölkəmiz, xalqımız və torpağımızın xarici təhdidlərə və təhlükələrə qarşı qorunması bizim üçün çox önəmlidir. Bu mövzuda həmişə hazır olmalıyıq. Türkiyənin Azərbaycanın haqqını və mənafeyini qorumaqda qərarlı olduğunu hər kəsin bilməsi lazımdır deyə Akar söyləyib.